Yani Dinamo Minsk, Avro Konferans Ligası'nın oyunların Sumgayet'te geçireceği tamaşaçılarsız. Ama bu günlerde UEFA'nın ve İngiltere'yle İngilizlerin nümayenleri orada olublar. Müəyyən problemlerle yüzleşmişler. Ne problemi de olur? Stadyonda? Ha. O stadyonda yani hatırlısı Sumgayet de Avro Kubok oynanan qabağı eyni problem olmuştu. Mesela o stadyonla bağlı bir dəfələrlə vurgulamış ki, tikintisinde yəni ciddi nöqsanlara yol verilib. Yəni bunu hər kəs bilir. Adi işıqlandırmadan tutmuş, sektorlar üzrə bölgə və s. və yaxın. Yəni güman ki, həmin o nöqsanlardan hələ də qalmaqdadır ki, yəni UEFA nümayəndələri o nöqsan tapıblar. Yəni konkret hansı nöqsan deyirsiniz, mən bilmirəm, xəbərim yoxdur. Yəni qeyd olunur ki, müəyyən nöqsanlar aşkar ediblər, onu bilmək istəyirdim. Amma normaldır, yəni çünki deyirəm, stadionun tikintisində nöqsanlara yol verildiyinə görə, güman ki, bu indi hansısa bir nöqsanın hələ də qalması, yəni bu UEFA nümayəndələrinin hansısa bir nöqsan tapması, yəni məncə normaldır. Yəni çox heyif ki, o cür yəni dövlət səviyyəsində və sahə tarixində o cür yəni belə deyək, bu yəni həqiqət diqqət qayğı oldu, amma bu işi görənlər kimsə mən düşünürəm ki, daha yaxşı, daha keyfiyyətli, daha gözəl bir stadion ortaya qoya bilərdilər ki, bu oyunları bilmirəm, yəni niyə nöqsanlara bu qədər yol verildi ki, yəni bu stadionda bu qədər qüsurlar. Yəni qıraqdan görüntü olaraq yaxşıdır, amma bu stadion daxilində olan insanlar etiraf elə ki, bu sonra ki, yemək otaqlarının yerləşdirilməsindən tutumu, duş kabinələri, adi sanitar qovşaqlar, yəni bir adam ora girib dönə bilmir. Yəni o qədər yəni orada olanlar bilir, yəni kifayət qədər yəni nöqsanlar var, çox təəssüf ki, yəni belə dövlətin o qayğısı, göstərdiyi diqqət, ayırdığı vəsait, yəni vəsait qarşılığında daha gözəl bir stadion, daha müasir bir stadion ortaya qoymaq olardı ki, yəni bu olmadı, yəni demək ki, hələ də həmin nöqsanlar hələ də qalır, xanım məmləkətə bir şey deyirsə, demək ki, hələ də nöqsanlar qalıb ki, bu UEFA nümayəndələri hər dəfə gəlirlərsə bir nöqsan tapırlar.